başlayır. Goy yeni nağları getirsin. Goy nağlar arzuları çiğnetsin. Bəzəklərə baxın bir, bu sayrışan işıqlar bir-birindən gözəldir. Əlimdə böyük əsa, başımda da qar papaz, Şaxta baba yenə də bizlərə gəlmiş qonaq. Uşaqlarla o yenə gözlərimdə məhəbbət, bəzən də edir söhbət, o söyləyir uşaqlar. Əsir qışın küləyi, küçələrdə soyuq qar, Oynayırlar qar topu, dəstə-dəstə uşaqlar. Baxçalarda dəydikcə, soyuq qışın sazağı, Alma kimi qızarır, körpələrin yanağı. Böyük yolka qurulub, meydançada bax yenə. Nəğmə deyir uşaqlar, gözəl qışa vətənə. Oynayın qəşək-qəşək, sizin yeniliniz görmə olsun mübarək. Sevin dərsiz zəhməti, sadiq olun yoldaşa, sevin ana vətəni, ziynət verin hər daşa, daha göz olacaq xalqımızın həyatı.